Birinci Qarabağ müharibəsində Azərbaycan ərazilərinin işğalı əsasən o dövrdə hakimiyyət hərisləri olan AXC Müsavat cütlüyünün xəyanəti nəticəsində baş verdi. Onların hakimiyyət hərisliyi Qarabağın açarı olan Laçının, incisi olan Şuşanın və zəngin ehtiyatı olan Kəlbəcərin düşmənə təhvil verilməsi ilə sonlandı. AXC Müsavat cütlüyü o dövrdə hakimiyyətə gəlmək üçün Şuşanı satdılar, Laçını satdılar. Və ondan sonra da demək Kəlbəcəri satdılar, eyni qüvvələr və beləliklə hakimiyyətə gəlmələrini təmin etdilər. Azərbaycan xalqı bunu unutmamalıdır. Biz bugün necə fəxr ediriksə o torpaqlarımızın qaytarılmasından, o gün xalqımızın necə zülmə məruz qaldığını, necə işğala məruz qaldığını, necə mənəviyyatının, ruhunun qırıldığına məruz qaldığının da səbəbkarlarını unutmamalıyıq. AXC Müsavat cütlüyünün xəyanəti nəticəsində itirilən torpaqlarımız Müzəffər Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə yenilməz ordumuz tərəfindən işğaldan azad olundu. Biz ən yeni siyasi tariximizi tamamilə yenidən yazmalıyıq və burada torpaqlarımızı işğaldan azad edən Müzəffər Ali Baş Komandanımızın siyasi iradəsini, diplomatik iradəsini, gücünü, Ali Baş Komandanı kimi strateji iradəsini təqdim etməyə bacarmalıyıq, eyni zamanda Azərbaycanın müzəffər ordusunun qəhrəmanlığından yazmalıyıq və Azərbaycan xalqının müqayisə etmək üçün imkanları olmalıdır. Kim kimdir? AXC Müsavat cütlüyü hakimiyyətə gəlmək üçün nələr etdilər? Hakimiyyətə gəldikdən sonra bu satqınlığı necə davam etdirdilər? Sonra hakimiyyəti qoyub necə firar etdilər, qaçdılar? Ancaq Prezident İlham Əliyev nə etdi? Bu torpaqlarımızı qaytardı. Azərbaycanda sağlam siyasi sistem qoydu. Bütün dünyanı təəccübləndirəcək, bütün dünyanı mat qoyacaq qərarlarla Azərbaycanın ərazi bütövlüyünü hazır ki, çox mürəkkəb bir tarixi mərhələdə təmin etməyi bacardı və indi isə orada quruculuq işləri və quruculuq prosesi həyata keçirilir. Mən düşünürəm ki, hər bir Azərbaycanlının tarixi yaddaşı bütöv olmalıdır. Satqınları mühakimə etməyi bacarmalıdır və öz qəhrəmanlarını yüksək qiymətləndirməyi bacarmalıdır. Qeyd edək ki, Birinci Qarabağ müharibəsində AXC Müsavat cütlüyünün hakimiyyətə gəlmək üçün bütün mümkün olan satqınlıqları etmələri və nəticədə Qarabağın əsas strateji baxımından önəmli olan torpaqları düşmənin işğali ilə nəticələndi.